İlla atamız da koronadan ölüp düzdü. Yok, koronadan öldü. Heç atam özü de bilmedi niye öldü. Yani bu Qarabağdakı vaksinasiya işinden sonra bizim bu yaşlı adamların çoxu öldü. Hatta qeyd elədim ki, o zoru balayan da çatladı, öldü. Ondan sonra atam öldü. Neçə generallarımız öldü. Da elə mən özüm də ölmüşəm. Belə açıq götürək də. Yəni, atamın ölümü çox belə maraqsız öldü, oldu. Müharibədən çıxmış adam idim. Və bu vaksinasiya işindən sağ-salamat qutarmışam. Malicam alıb evə gəlmişəm. Bu çıxıb məni qarşılamaqdan, boynuma sarılmaqdan, yıxılıb ölüb. İndi mən bunun nəyinə ata deyim? Qəbrinə gedib nə tər ağlayım, ha, sən de. Qəbir mənim Qarabağda ölməyimi gözləyirmiş. Orada ölmürəm, qayıdıb gəlirəm, yıxıldı öldü. Belə atanın boynuna ağlayasan, yoxsa qəbrinə ağlayasan. Bak bunu